Bugün yeni ordumuzun Kəlbəcərdə yerləşən mövqeləri düşmən qüvvələri tərəfindən atəşə tutulub. İyulun 27-si saat 16:00-da Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca və Zərkənd kəndləri ərazisində yerləşən mövqelərdən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik və Yuxarı ayrım kəndləri ərazisindəki mövqelərini snayper, tüfəngi, avtomat və pulemyotlardan atəşə tutub. Bu barədə Reallıq TV-yə Müdafiə Nazirliyindən məlumat verilib. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Hatırladaq ki, erməni təxribatçıları son günlər sərhəddə atəşkəsi pozmaqdadılar. Qarşı tərəfə layiqli cavab verilsə də vəziyyət gərgin olaraq qalmaqdadır. Xəbərləri davamlı və ilk izləmək üçün kanala abunə olmağınızı xahiş edirik.